Hər şeirin bir sizi dinləyirəm. tarixçəsi var Vasif. Musa Yaqub bir şeir yazmışdı. Allah rəhmət eləsin, ruhu şad olsun. İndi artıq deyə bilərəm də, çünki illər keçib. Əvvəllər deyə bilmirdim. Şeirin açmasını deyə bilmirdim. Amma inanın ki, birinci dəfədir bax deyirəm efirlərdə, açmasını deyirəm. Yəni şeirin yaranma tarixini deyirəm. Necə ki olub şeir yaranıb. Musa Yaqub həyatının qaynar vaxtlarında biraz musiqi də olsa əla olar. Bir qızı sevirmiş. Aha. Elə olub ki, bu qızı Musa Yaquba verməyiblər. Çünki də bəşi kasıb uşaqdır, müəllim işləyir. Onun nəyə var ki, onu verəsiz? Qız da əhdindən dönüb, sözün əsl mənasında atasına, anasına qulaq asıb razılaşmayıb. Musa Yaqub ərə getməyib. Vaxt olub ki, Musa Yaqub Sovet dövründə gəlib İsmaildə Zəhmətkeş qəzetinin baş redaktoru işləyəndə həmən qız da iki uşağına ərindən boşanıb. İndi bu qıza deyirlər ki, bəs get də katibdən sonra o vaxtı Qəşəm Aslanov vardı, ruhu şad olsun. Bizim İsmailin partiya komitəsinin birinci katibi o gətirmişdi Musa Yaqub ora. Qıza deyirlər ki, bəs ərimdən boşanmısan, iki uşağın var, Atongeldə deyilsən, özün də xadimə işləyirsən, kirayədə qalırsan. Get Musa Yaqubun yanına, rayonun rəhbəri sənə bir iş versin, heç olmasa işdə də. O vaxtda sən istəyib bu. Musa Yaqub da öz otağında oturub belə Zəhmətkeş qəzetini vərəqləyirmiş. Birdən katibəsi deyib ki, bəs Musa müəllim, bir qadın gəlib səninlə görüşmək istəyir. Deyib, denən gəlsin. O vaxtlar köhnə bir qapılı vardı, redaksiyanın qapıları. Ay Allah, pis oldu Belə bu açılır, görür ki, qəzetin üstündən belə baxır, görür ki, həyatının qaynar vaxtında istədiyi bir qız soluq şəkildə, bəniz şəkildə bunun görüşünə gəlib. Bax, onda şeir yazır ki, Ay, soğudum. Solub bağını, töküb barını. Daha şuxdan salıb yarpaqlarını. Soldurub o çıraq yanaqlarını. Qış olub üstümə niyə gəlmirsən? Of. Sən adlı o xanım xatını mənə. Vermədin öz şahlıq taxtını mənə. Qıymadın gül çiçək vaxtını mənə. Qış olub üstümə niyə gəlmirsən? Məni həsrət qoyan ilk bəhərinə indi gəlib məni yada salıbmı? Gözünün alovu özgələrinə, saçının qırovu mənə qalıbmı? Qış olub üstümə niyə gəlmirsən? Gözəllik, neynədin o bəxşişini? Gəlmisən bəs.